uşağı düşüb ağır günə. Yeganə, yeganə. Sən məktəbdən niyə sabahdan yayını para gedirsən? Ya, sən nə işlə məşğulsan? Bura gəl. Sən nə işlərlə məşğulsun? Sənin sinif yoldaşlarının çantasında kitab dəftər var. Sənin sonqanda oğlan şəkilləri var. Sən gəzirsən, səni pis yollara aparır bu kişi. Satır. 8 qadın səni ərə vermək istəyir. Tanırsan. Tanırsan. Hərəkətlərindən tanırsan. Mən səni niyə ki böyütmüşdüm? Sən 6-cı sinifin yazısını məktəbdən yayınım. Nə işlə məşğulsan? Sənin sinif yoldaşların məktəbdən. Sən haradasan? 2 il yarım haradasan sən? Orxan kimdir? Yekadırsan ayıbdır sənə, xəcalət çəkər. Sən məktəbə qoymayan kimdir, deyə antarım mənə, bıraxmayam. Çantan yoxdur, yeməyə çörəyin yoxdur. Uşaq dərsə gəlmir qayıbı yazsın. Ay, nə qədər qayıb qalacaq, ay, xarınam, çək gedir, iki dalıdır, qayıb qalacaq. Bizdə kifayət qədər informasiya var ki, bu məktəbin direktorunun cinayət törətdiyi, Ona da şərik olan Abşeron rayon təhsil şöbəsinin mətbuat katibi və bu eləyəndə icra hakimiyyətinin nümayəndəsi. Heç kimi çəkib eləmir. Qızı psixoloji təhsil eləyən budur. Qızı qoymayan budur. Aysel xanımda gördüyünüz kimi hal-hazırda bütün bu problemli məsələlərin həllində bax hamısında köməkli eləyən var. Bax budur. Görürsünüz mətbuat xidmətləri kim çalışır? Aysel xanım məlumat verir zəhmət olmasın bununla bağlı. O vətəndaş orada kimdir? Çoban oğlan kızın ana bir ata ayrı qardaşıdır. Əl qulaq, gəl. Gəl, əl Sən kimsən, bacım bax haram. Nədir bacım? Sənədini göstərirəm. Hansı nədir bacım? Biologiya bacımdır, yox sənədir. Nədir? Kəsə dəyirsən. Qızı əl bunu yatırsan, niyə alınmamı? Yox, yox, kızım, ona heç qayrıq yox. Kim çağırdı bura? Kim çağırdı? Mətbuat işləri. Sən kəsə dəyirsən. Sən sənədini subutun çıxar ki, sən bacım. Yox, Bu çox qəribədir.